Qoç, gözlədiyin cavab gəldikcə hər şey daha da aydınlaşacaq. Səbirlə qarşıla. Buğa, sənə xoş gələn şeylərdən imtina etmə. Bugün özünü mükafatlandır. Əkizlər, sözlərin bugün birini təsirləndirə bilər. Düzgün ifadə çox şey dəyişər. Xərçəng, keçmişin izləri hələ də səni çəkirsə, buraxmaq vaxtıdır. Şir, içində yığılıb qalan enerjini yaradıcı bir şeyə yönəl, səni dəyişdirəcək. Qız, ən sadə şeylərdə belə harmoniya var. Hər şeyi nəzarət etməyə çalışma. Tərəzi, sənin üçün dəyərləri qorumaq önəmlidir. Bugün seçimlərin bunu göstərəcək. Əqrəb, dərinliklərdə gizlənən bir həqiqət ortaya çıxa bilər. Qorxma, qarşıla. Ox atan, düşüncələrin uzaqlara getdikcə ruhun azadlaşır, sərhəd tanıma. Oğlaq, praktik olmaq sənə güc verir. Bugün nəticə odur ki, nə etdinsə qarşılığını alırsan. Dolça, sənin fərqliliyinə ehtiyac var. Cəmiyyət içində sənin baxışın dəyişiklik yarada bilər. Balıqlar, qəlbindən keçənləri ifadə etmək üçün doğru gündür. Səssiz qalma. Ritual.azın təqdimatında 4 may 2025 üçün bürc proqnozlarını dinlədiniz. Gündəlik bürclər haqqında məlumat üçün səhifəni izləməyi və videonu bəyənməyi unutmayın.